Milli Məclisin payız sesiyasının növbəti plenar iclasında gündəliyə daxil olan 10 məsələ müzakirə olunub. Deputatlar Zəfər günü ilə bağlı da müzakirələr aparıb və parlamentin bəyanatı qəbul edilib. 8 noyabr Zəfər günü münasibətilə amnistiya elan edilməsi haqqında qərar layihəsi səsə qoyularaq qəbul edilib. Qeyd edək ki, Prezident İlham Əliyev 8 noyabr Zəfər günü münasibətilə amnistiyanın elan olunması təşəbbüsü ilə çıxış edib. Əvvəlcə Qarabağ uğrunda şəhid olan, eləcə də erməni təcavüzü nəticəsində dünyasını dəyişən insanların xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Milli Məclis sədri Sahibə Qafarova bildirdi ki, bir il əvvəl Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə əldə edilən zəfər tarixə qızıl hərflərlə yazılıb. 44 günlük müharibə nəticəsində tarixi ədalət bərpa edilib. Təklif edirəm, zəfər günü münasibəti ilə Möhtərəm Prezidentimiz İlham Əliyevə və birinci vitse prezident Mehriban xanım Əliyevaya Milli Məclis adından təbrik məktubları ünvanlayaq. Azərbaycan xalqının və dövlətin rifahı və yüksəlişi naminə dəyərli fəaliyyətlərində onlara yeni böyük uğurlar arzulayaq. Müzakirələrdən sonra Zəfər günü ilə əlaqədar parlamentin bəyanatı qəbul edildi. Cənab İlham Əliyevin bu qətiyyəti sayəsində, bu qətiyyət ümumiyyətlə milli səviyyə sığacaq bir məsələ deyil. Bu qətiyyət sayəsində Zəfər beynəlxalq hüququn aliliyini təmin etdi. Bütövlükdə bölgənin taliyini dəyişdi. Heç şübhəsiz ki, bizi bu qələbiyə şəhidlərin qanı, qazilərimizin sağlamlığı, döyüşən oğullarımızın qorxmazlığı apardı. Mən şəhid ailələri təbrik eləmək istəyirəm ki, şəhid ailələrimiz o 44 günlük vətən müharibəsində qəhrəman şəhidlərimiz qədər igidlik göstərdilər. Onların vətənlə bağlı çağırışları, onların millətlə, dövlətlə bağlı çağırışları, onların o duruşları, düşmənləri çox bədbinliyə düçar elədi, dostları sevindirdi. Müzakirələrdən sonra 8 noyabr Zəfər günü münasibəti ilə amnistiya elan edilməsi haqqında qərar layihəsi qəbul edildi. Amnistiyanın ümumilikdə 16 mindən çox şəxsə şamil olunacağı gözlənilir. Azadlıqdan məhrum olunmuş, yəni həbs formasında, azadlıqdan məhrum etmə yerlərində cəza çəkənlər azadlığa buraxılacaq təxmini rəqəm 3000-dir. Çünki biz indi ancaq proqnozlara səsləndirə bilərik. O rəqəm daha da çox ola bilər. Azadlıqdan məhrum etmə növündə cəza çəkməyənlərin sayısı proqnoza görə 5000-dir. Qadınlar himayəsində azadlı uşaq olanlar və s. onların təxmini rəqəmi 600-dür. Qadınlar isə təxminən 100 nəfərə şamil olacağı gözlənir. Amma bir daha söylürəm, bunlar ancaq proqnozlardır. Bütün şəhid ailələri və qazilərin müraciətlərinə həssaslıqla yanaşıldığını bildirən Əli Hüseynli qeyd etdi ki, onlar ağır və xüsusilə ağır cinayət törətmiş qohumları ilə bağlı Əf komissiyasının parlamentdən olan deputatlarına müraciət edə bilərlər. Ağır cinayət törətmiş şəxslərin bağışlanması, əfv olunması və yaxud da ki, cəzaların çəkilməmiş hissəsindən azad olunması ən yaxşı üsulu əlbəttə ki, əfv qaydasında müraciətdir. Çünki orada onların şəxsiyyəti, əməlindən peşmanlığı və s. digər məsələlərdə nəzər alınır. İclasda təhsil haqqında, peşə təhsili haqqında, dövlət rüsumu haqqında və digər qanun layihələri müzakirə olunduqdan sonra qəbul edildi. Əhməd Məmmədov, Teymur Hüseynov, ATV Xəbər.